Salam, hörmətli şagirdlər və müəllimlər. Bu günləri biz Cövdət Hacıyev adına 3 nömrəli 11 illik musiqi məktəbinin 2-ci sinif, 5 illik 2-ci sinifləri ilə solfej fənni üzrə açıq dərsimizi keçiririk. Dərsi Nəzəriyyə Şöbəsinin müdürü Salayeva Məlahət müəllimə aparır. Bugünkü dərsimizin mövzusu solfej fənnində Azərbaycan ladlarının tədrisi. Bu mövzuya həsr olunmuşdur. İlk öncə elə dərsimizin temasını da, mövzusunu da, hansı mövzulardan ibarət olacaq bildirmək istəyirəm. Birinci, nəzəriyyə bölümü, Azərbaycan ladlarının nəzəriyyə hissəsi. İkinci hissə, solmizasiya hissəsi və üçüncü hissəmizdə olacaq Azərbaycan xalq mahnı və rəqslərinin ladlar üzrə dinləyişi. Birinci başlayırıq nəzəriyyə hissəsindən. İlk öncə məlumat vermək istəyirəm ki, Azərbaycan xalq musiqisinin əsaslarını bizim musiqimizin banisi Üzeyir Hacıbəyov tərəfindən öyrənilməyə başlanmışdır. Artıq 20-ci illərdən başlayaraq Üzeyir Hacıbəyov Azərbaycan xalq musiqisini, rəqslərini, aşıq musiqisi, Azərbaycan xalq musiqisi çox geniş, hər sahəlidir. Muğamlarımızı öyrənməyə, oba-oba, kənd-kənd, rayon-rayon gəzərək bu mahnı və rəqslərin tərkibini, quruluşunu öyrənməyə başlamışdır. Və həyatının hardasa 20-25 ilini bu işə həsr eləmişdir və nəhayət 45-ci ildə o Azərbaycan xalq musiqisinin əsasları adlı belə bir kitabı ərsəyə gətirir və bu kitab 1945-ci ildə çap olunur. Azərbaycan xalq musiqisinin əsasları. Və ondan sonra bu kitab ilk öncə rus dilində nəşr olunur. Bizdə burada, məndə bunun rus dilində nəşri də var. Bax, göstərirəm sizə, görəsiz. İlk öncə rus dilində. Nəyə görə rus dilində ilk öncə Üzeyir Hacıbəyov bu kitabı çap eləyir? Ona görə ki, o vaxtı geniş ziyalılar, ziyalı kütləsi əsas rus dilinə, hər tərəfə, yəni tək Azərbaycanda yox, ətrafa da, ətraf ölkələrdə də bizim xalq musiqimiz, xalq ladlarımız yayılsın, başa düşülsün deyənə. Sonralar bu kitabın üçüncü bir nəşri də ingilis dilində nəşr olunur. İndi təəssüf ki, məndə o yoxdur, ingilis dilindəki. Sizə göstərə bilmirəm onu. Və bu Azərbaycan xalq musiqisinin əsasları kitabında Üzeyir Hacıbəyov xalq musiqimizin ladlarını, əsas ladlarını 7 sayda bu ladı ayırır. Uşaqlar, biz artıq sizlə başlamışıq bu ladları öyrənməyə. Kim sayar bizim üçün bu 7 əsas ladlarımız hansılardır? Kim sayar? Alsı saysın. Rast, şur, seca, şüştər, saharca, bayatışıra, sumayın. Bəli, 7 əsas ladımız vardır. Əyləş. Məlumat üçün onu da bildirim sizə ki, indi hələ ki biz bunları keçmirik, amma məlumatınız olsun ki, bu 7 əsas laddan əlavə 3 dənə də əlavə ladlarımız vardır. Üzeyir Hacıbəyov kitabında xalq musiqisinin ladlarından 7 əsas laddan başqa 3 dənə də əlavə lad araya gətirmişdir. Bunların adı 2-ci növ çahargah, sarənc və şahnaz ladlarıdır. Bu ladlar nəyə görə əlavə lad adlanır? Onları indi mən gələcəkdə izahını verəcəyim sizə. Bu 7 laddan hələlik biz bu günləri 3 ladı, rast, şur və segah ladlarını hazırlamışıq, tədris prosesini sizə göstərəcəyik. Ümumiyyətlə, Azərbaycan xalq musiqisinin əsasları kitabında Üzeyir Hacıbəyov bu 7 ladın əmələ gəlmə, düzəlmə, səs qatarlarını, formulasını bizə göstərmişdir. Bildiyiniz kimi, istər major minor sistemində, istər Azərbaycan lad sistemində ladlar tetraxodlardan əmələ gəlir. Elədirmi uşaqlar?
Və Üzeyir Hacıbəyov Azərbaycan xalq musiqisinə xas olan 5 növ tetraxordu belə cəmləşdirmişdir, ayrılmışdır. Birinci tetraxordumuz 1 ton, 1 ton, yarım ton quruluşlu əsas tetraxord adlanır. İkinci tetraxord 1 ton, yarım ton, 1 ton. Üçüncü yarım ton, 1 ton, 1 ton. Yəni burada birincidə yarım ton axırda, ikinci tetraxordda ortada, üçüncü tetraxordda isə əvvələ gəlir yarım ton. Dördüncü tetraxordumuz əksildilmiş tetraxord adlanır və yarım tonlar kənarda, ortada 1 ton. Beşinci tetraxordumuz artırılmış sekundalı tetraxord, yarım tonlar yenə də qıraqda və ortada 1 ton yarım. Bu 5 tetraxorddan bayaq sadaladığımız əsas və əlavə ladlar əmələ gəlir. Bu 5 tetraxordun birləşmə üsulları da müxtəlifdir. 4 cürdə birləşmə üsulu göstəribdir bizə Üzeyir Hacıbəyov öz kitabında. Birinci üsul qovuşuq, ikinci ayrı, üçüncü üsul orta yarım ton vasitəsilə və orta ton vasitəsilə. İndi uşaqlar, gəlin sizlə birlikdə biz bu tetraxordları ayıraq ladlar üzrə. Birinci tetraxordumuz 1 ton, 1 ton, yarım ton və əsas tetraxord. Bu formul üzrə hansı lad yaranır? Məryəm. Bu rast adıdır. Rast ladı. Yazaq bura. Rast. İkinci formulumuz 1 ton, yarım ton, 1 ton. Bu formul üzrə hansı? Murad. Şur ladı. Üçüncü, yarım ton əvvəldə olan lad mühim. Seygah ladı. Yazırıq. Seygah. Seygah ladı. İndi hələlik biz bunların üçünü keçmişik. İndi mən sizə o biri ladların qurulma texnikasını məlumat verirəm. Dördüncü sıra ilə gəlir. Rast, şur, seygah. Sonra hansı ladımız gəlir? Şüştər. Yazırıq bura. Şüştər. Şüştərdən sonra hansı gəlir? Şüştərdən deyin. Çahargah. Çahargahdan sonra hansı gəlir? Bayatı Şiraz. Bayatı Şiraz. Və sonra? Humayun. Humayun. Deməli, baxırıq. Burada nə alındı? Sırayla rast, şur, seygah, şüştər, çahargah. Burada qutardı. Tetraxordumuz qutardı. Sırayla birinci hərə bir tetraxorddan sırayla quruldu. Bəs Bayatı Şiraz və Humayun hansı tetraxordlardan qurulur? Burada 5 tetraxordumuz qutardı. Təzədən qaydırıq birinciyə. Bayatı Şiraz təzədən birinci tetraxordun birləşməsindən Bayatı Şiraz qurulur. Birinci, bax gəldi birinciyə. Və Humayun isə axırıncı, 5-ci. Bax, yadda saxlamaq üçün ipucu verirəm sizə tetraxordları. Sırayla rast, şur, seygah, şüştər, çahargah. Bu 5 hərəsi biri ilə qurulur. Qaldı Bayatı Şirazı yoxdur, qaydırıq təzədən birinci tetraxorda. Humayun isə axırıncı, 5-cidə. Humayun. Buraya yazılır, Humayun. Bu üsulla da ladların, tetraxord quruluşların asan yoluna yadda saxlayarsınız. İndi qaydırıq birləşmə üsuluna. Hələlik biz istifadə edirik. Birinci, ikinci, üçüncü tetraxordlarda və ladlarda, rast, şur, segahda hansı birləşmə üsulundan istifadə edirik? Qovuşuq, zəncirvarı. Qovuşuq və yaxud zəncirvarı. Hələlik biz bu birləşmə üsulundan istifadə edəcəyik. Bax, ladlar haqqında ümumi məlumatı verdim. Tetraxordları bildiniz. Neçə tetraxord oldu? 7 əsas. Yox, lad demirəm. Tetraxord deyirəm. Neçə tetraxordumuz oldu? 5. Neçə birləşmə üsulu oldu? 4. İndi hələlik bugün biz işləyəcəyik bunlardan 3 tetraxord və ladla və qovuşuq üsulla. İndi gəlin qaydaq
rastladığınıza. Bu ümumi məlumatı aldıq ladlar barədə. Rast ladının səs qatarı, birləşmə üsulu kim deyər bizə? Şəbnəm buyurun. Bir ton, yarım ton formulu üzrə qurulmuş 3 bərabər tetraxordun qovuşuq zəncirvari birləşməsi rastladını əmələ gətirir. Aha. Rastladını əmələ gətirir. Kim gələr lövhəyə və bizim üçün rastladını qurar? Biz adətən indi oxuyacağıq do rastı. Elədir. Bəs demədin rastladının mayəsi hansı? Rastladının mayəsi do. Yox, neçənci pillədir? 4-cü pillədir. Dördüncü pillə, dördüncü pillə. Kim gələr? Rəhman gəl. Gəl lövhəyə. Bizdə kitabda nümunə do rastı, elədir. Biz Rəhmana do rastı yox, bir başqa mayeli rastı tapşıraq, səs düzümünü qursun. Məsəl üçün, Rəhman, sən qurguyla, skriptdən çəkirsən, qurguyla sol rast. Sol mayeli rast. Hansı pillədən başlayacaqsan? Re. Bəli. Bir dənə formulasındır. Hansı Bir formula? ton, bir ton, yarım ton formulasında qurulur. Aha, necə birləşir? Bərabər qovuşuq zəncir var. Bəli, buyur. Re notundan bir ton, yarım ton üsulu. Re'dən bir ton mi, Aha. mi'dən bir ton fa, Fa yox, bir diqqətli ol. fa bemol, Bemol niyə? fa diyez. Aha. Fa diyezdən bir ton, Yox, bir ton, indi mən Yarım ton. yarım ton. fa diyezdən yarım ton sol, soldan bir ton la, la'dan bir ton si, si'dən yarım ton isə do, Do, aha. do'dan bir ton re, Düzdür. Biraz iri yaz da, onlar görünsün. re'dən bir ton mi, Hı -hı. mi'dən də yarım ton fa. Bəli, bəli. Uşaqlar düz qurdu. İndi 3 dənə tetraxordu göstər. Birinci, ikinci və üçüncü tetraxord. Əyləş, əyləş. Bu bizim rastladığımızın nümunəsi. Əvvəlcə lövhədə işləyək, sonra başlayaq solmizasiya və ladların oxunma hissəsinə. İndi keçək şur ladına. Şur ladının mehin qaydasını deyil. Bir ton, yarım ton, bir ton formulu üzrə qurulmuş qovuşuq zəncirvari 3 bərabər tetraxord şur ladının səs qatarını əmələ gətirir. Gəl özün də lövhəyə zəhmət olmasa. Sən bizim üçün qurguyla kitabda nümunə bizdə re şurdur, elədir. Mən indi sənə re şur yox, bir başqa mayeli şur deyəcəm, tapşırıq verəcəm. Sən qurguyla bizim üçün fa şur, fa mayeli şur. Yox, fa, hə, doğrudan. Düz deyirsən. Biraz gəl ortadan yaz, qızım. Gəl buradan yaz. Aha. Yapıştırma da biraz donunu aralı çek. Biz aşağıya yazıyoruz. Ha. Aha. Do, indi. Bir ton re. Aha. Re'dən yarım ton mi. Yox, minə, yarım ton, re'dən yarım ton, mənim. Ha. Re'dən yarım ton mi. Yox, minə. Ha, yaz da, yaddan çıxartma. Bəli, demək lazımdır onu. Mi'dən Mi bemoldan yarım mi ton. bemoldan bir ton fa. Bəli. Sonra Fa'dan yarım yox, indi qutardı da bir ton, yarım ton, bir ton. Hə? İndi təzədən yenə də nə qururuq? Fa'dan, bir ton aha, sol. bəli. İndi Soldan yarım aha, ton la nə? bemol. Bəli. Sonra La bemoldan bir
Ribonoildan 1 ton Aha. dor. Aha. Sonra Doğdan 100 ton yox da 1 ton qurduq da. yarım Üçüncü ton tetrafor. rem. Nə? Rem. Və Ribonoildan 1 ton mi. nə? Rem. Bəli. Çəkil kənara. Uşaqlar baxaq görək düz qurdu. Məhnə biraz çətin. Balacadır, çətin düşdü. Do, re, 1 ton, yarım ton, 1 ton, 1 ton, yarım ton, 1 ton, 1 ton, yarım ton, 1 ton. Oldu neçə tetraxord? Neçə tetraxord oldu burada? 3. 3 tetraxord və qovuşuq birləşməklə. Əyləş. Qaldı bizim 3-cü ladımız. Hansı ladımız qaldı? Segah ladı. Segah ladını kim deyər? Anardı ilə. Yarım ton, 1 ton, 1 ton formulu üzrə qurulmuş, qovuşuq və zəncirvari üsulla 3 bərabər tetrafor Segah adının səs qatarına əmələ gətirir. Gəl. Özün də gəl. Sənə verək. Oradan yox, oradan yox, oradan yox. De gəl, bura boşdur, buradan. Skripka çarpı çək. Nümunədə bizdən mi segahdır. Fərqli verəcəm, sənə verim mən. La segah. La segahdırsa hansı notdan başlayacaq? Niyəli, üzərdən. Midə, bəli. Danışa, ton və yarım ton. Midən 1 ton. Yox, segahı indi düdün. Midən yarım ton. Bəli. Fa. Fa'dan 1 ton. Sol. Soldan da 1 ton. La. La'dan 1 ton. Yox, indi bir ton qutardı. La'dan yarım ton. Si bemol. Si bemoldan 1 ton. Ha. Do. Mhm. Do'dan 1 ton. Re. Bəli. Sonra, Re'den yarım ton. Mi bemol. bəli. Mi bemoldan 1 ton. Fa. Fa'dan da 1 ton. Sol. Tetraxordları göstərə bilərsən. Yox, məhin göstərməm, ikimizdən çıxdı. Aha. Və 3 tetraxord. Əyləş. Biz bu üç ladın səs qatarını, tetraxordlarını qurduq. Bayaq mən bir söz dedim ki, əsas ladlardan başqa əlavə ladlarımız da var. Nəyə görə Üzeyir Hacıbəyov əsas ladları ayrı və əlavə ladları ayrıdır? Əsas ladlar bayaq dedik, 3 dənə eyni tetraxord, ton, yarım ton rastda. Eynidir də dəyişilmir ki, eyni tetraxorddan qurulur. Şurada ton, yarım ton. 3 dənə yenə də eyni tetraxord. Eyni tetraxordun birləşməsi. Eləcə də segahda. Eləcə də başqa o biri ladlarda. Eyni cinsli, eyni tərkibli tetraxordların birləşməsindən əsas ladlar əmələ gəlir. Əlavə ladlarda isə indi gələcəkdə yuxarı siniflərdə keçərkən görəcəksiniz. İndi biraz məlumat xarakterli verim sizə. Əlavə ladlar, ikinci növ çahargah, sarənc, şahnaz ladlarında isə o tetraxordlar eyni deyil. Bir ladda 2 növ qarışıq tetraxordlar istifadə olunduğu üçün onlara əlavə kimi o ladları səciyyələndirmişdir Üzeyir Hacıbəyov. Bax, gəlin birlikdə bir də təhlil eləyək bu 3 ladın nəzəri hissəsini. Fikirləşək, bu 3 ladın oxşar və fərqli cəhətləri. Hansı oxşar cəhətlərini bax deyə bilərik? Alsu. Oxşar cəhətləri hər
üçü Azərbaycan adıdır. Hər üçündə mayesi dördüncü pillədir. Bəli. Hər üçü üç bərabər tetraxordun birləşməsi, qovşuq zəncirvari birləşməsindən əmələ gəlir. Daha kim əlavə eləyər? Şəbnəm. Hər üçü 10 pillədən ibarət. Bəli, 10 pillədən ibarətdir. Əlavə Hər eləyər. üçündə xalq mahnıları və xalq rəqsləri var. Bəli, o da düzdür. Daha oxşar cəhət yoxdur. Hər üçü 3 dənə, 3 ədəd tetraxorddan. Sən Hər deyirsən. biri 3 ədəd tetraxorddan ibarət. Bəli, hər biri qovuşuq zəncirli üsulla birləşir. Bəs fərqli necə? Fərqli cəhətləri var bu latların. Hansı fərqli cəhətləri var? Hə, Məryəm. Quruluş formullarına görə fərqlidirlər. Bəli, quruluş formullarına görə fərqlənirlər. Fərqli cəhətləri də budur. İndi gəlin keçək dərsimizin ikinci solmizasiya hissəsinə. Bu latları oxunuşu və latlarda da salfeco nömrələri, latların mayelərinin oxunması. Birinci başlayırıq rast ladından. Do mayeli rastladı. Adaslar. Yaxşı. Rastladının maye bölməsini Şəbnəm gəl ifa elə bizim üçün. Do, si, la, si, do, re, mi, fa, sol, la, sol, fa, mi, re, mi. Sol, la, sol, fa, mi, re, mi, do, re, do, si, re, do. La, sol, la, sol, fa, mi, re, mi, do, re, sol, re, do, si, re, do. Yaxşı. Əyləş. İndi keçirik şurlarına. Şurlarının səs qatarı re şur. Re mayeli şur. Kadanslar. Yaxşı. Al su gəl. Şurlarının maye bölümünü oxu. 4'te 4 ölçü. Sol, fa, mi, re, do, fa, mi, re. Sol, sol, mi, re, sol, sol, fa, sol, fa, mi, re, do, re, mi, fa, sol, la, sol, fa, mi, re, sol, sol, fa, sol, fa, mi, re, sol, re. Yaxşı, əyləş. İndi qaldı seygahlarımız. Seygahlarını
mi segah, danslar. Gülgər, maye rast bölümünü ifa edəcəksən. 3, 4. Do, si, do, fa, mi, do, la, sol, fa, sol, la, sol. Sol, la, sol, fa, mi. Sol, la, sol, fa, mi, do, sol, la, sol, fa, mi. Fa, solda. Fa, sol, la, sol, fa, mi. Sol, do, Fa, sol. fa, mi, fa, mi. Yaxşı, əyləş. Əyləş. Deməli, biz hər üç ladda səs qatarını və maye bölümlərini oxuduq. Bayaq bir unutdum deyim. Solfejo fənnində Azərbaycan ladları üzrə uşaqlarla məşğul olmaq üçün Lalə Dadaşovanın belə bir dərsliyi var. Uşaq musiqi məktəbləri üçün, yəni proqrama da salınıb. Buradan da nömrələr bizim istifadə eləmişik, oxuyacağıq. Və lap çoxdan, qədimdən məndə belə bir kitab da var. Azərbaycan xalq ladlarının bölümləri ayrılıb və solfejo nömrəsi uşaqlar üçün Zərifə Bakıxanova və Gövhər Hüseynovanın belə kitab, çoxdan kitabıdır, 88-ci ildə çap olunub hələ o dövrdə. Deməli, burada da bölümlər var ayrıca, rastladı və ona aid musiqi nümunələri, musiqi ədəbiyyatından, bəstəkarların əsərlərindən solfejo nömrələri uşaqlar üçün. Və bütün ladlar, 7 ladın 7-si də bölmələr üzrə burada solfejo nömrələri verilmişdi. Yaxşı olar ki, bu kitabdan da istifadə olunsun dərslərdə. İndi çox vaxt getməsin deyə hər lada aid Lalə Dadaşovanın dərsliyindən bir nömrəni ifa edəcək. Uşaqlar, buyurun bura. Birinci rastladığında Mithat Əhmədovun Marş əsəri. 3, 4. Sol, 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 re, sol, la, si. La, si, do, si, la. Sol, fa, mi, re. Sol, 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 re. Sol, la, si. La, si, do, si, la. Sol, re, sol. La, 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 la. La, la, re. La, si, do, si, la. Sol, fa, mi, re. La, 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 la. La, la, re. La, si, do, si, la. Sol, re, sol. Şu ladında hamımızın bildiğimiz məşhur Fikrət Əmirovun Quşlar mahnısı. 3, 4. Re, la, la. Sol, fa, sol, la, la. Re, la, la. Sol, fa, sol, la, la. Do, la, do, la. Sol, fa, sol, la, la. Do, la, do, la. Sol, fa, sol, la, la. Sol, la,
dənə nömrə oxuyaq. Üzeyir Hacıbəyovun Laylay əsəri. Bu da məşhur əsərdir və Laylay əsərini Üzeyir Hacıbəyov məhz segahlarında yazmışdır. Yəni biz də onu oxuyaq. 4-də 4 ölçü. Birinci bir və nədir orada? Çərək pauza. Bəli. Mi, fa, sol, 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 la, fa, sol. Mi, fa, sol, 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 la, fa, sol. Sol, si, la, sol, sol, la, fa, sol. Sol, do, si, la, sol, la, fa, sol, mi. Mi, fa, sol, fa, mi, sol, fa, mi, mi. Sol, do, si, la, sol, la, fa, mi. Mi, fa, sol, fa, mi, sol, fa, mi, mi. Yaxşı, çox sağ olun. Əyləşin yerinizə. Uşaqlar, indi də gəlirik dərsimizin 3-cü bölümünə. Yəni bu rast şur segahlarının istifadə olunduğu xalq mahnılarımız, rəqslərimiz haqqında danışmaq. Kim deyər, rastladığında hansı xalq mahnı və rəqslərimizin adları var? Rəhman. Aman nənə, çal oyna, əlində sazın qurbanı və Süsən Sümbüldür. Rəqsləri isə Azərbaycan, Brilliant, Darçını, Əsgərani və Turacıdır. Turacıdır deyəndə ki, və s. biz nümunə kimi bunları göstərə bilərik. Bu rastladır, bəli. Bəs şurladında misalları kim göstərər? Şurladında hansı mahnı və rəqsləri saya bilərik? Şəbnəm. Mahnılar Qaragilə, Azərbaycan maralı, Gülaçdı, rəqslər isə Qızılgül, Lalə, Nabatxanı və s. Bəli. Qaldı segahlı adımız. Segahlı, Anar, buyur. Ay bəri bax, apardı sellər sarılı, gəl bizə yar, sarı bülbül. Rəqslər isə qəşəngi, tərəkəmə, vağzalı və Mirzəyə. İndi gəl, əyləşin, sağ ol. İndi gəlin biz bu xalq mahnı və rəqslərindən bir neçəsini dinləyək və qulağımız da canlı olaraq qulaqları eşitsin. Xalq mahnıları, rəqslərin ifasında. Birinci, rastladığında əlində sazın qurbanı xalq mahnısına qulaq asaq. İndi isə rastladığında bir rəqs, Brilliantı rəqsi.
adı klasik piano rəqsi. İndi Şurla adında Sarı Gəlin xalq mahnısını. İndi Şurla adında Qızılgül rəqsi. Qaldı Segahladımız. İndi Segahladında Azərbaycan xalq mahnısı Ay bəri bax. Qaldı Ali Babayevin ifasında. Ay
qalsaq, hamımızın yaxşı bildiyimiz vağzalı rəqsi. Harada çalırlar vağzalını? Toylarda, gəlin gətirəndə. Bununla da bugünkü Azərbaycan xalq musiqisinin ladlarına həsr olunmuş solfeja fənni üzrə açıq dərsimiz sona çatdı. Çox sağ olun uşaqlar, siz də iştirakınıza görə.